Almaniyada Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99 illiyi münasibəti ilə beynəlxalq idman yarışı təşkil edilib. Barlaben şəhərində keçirilən yarışda fərqli yaş qrupları üzrə müxtəlif ölkələrin idmançıları, həvəskar və peşəkar boks, qılınc oynatma, qol gücü və əyləncəli oyunlar üzrə qüvvələrini sınayıblar. Tədbirdə Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Azərbaycanın Almaniyadakı səfiri Ramin Həsənov, eləcə də Azərbaycan Diasporunun və yerli ictimaiyyətin nümayəndələri iştirak ediblər.